Qaxta külli miqdarda çətənək yolları aşkarlanıb, ümumi çəkisi 3 tondan çox olan narkotik bitki polis əməkdaşları tərəfindən məhv edilib. Əməliyyat tədbiri Qax rayon polis şöbəsi əməkdaşları tərəfindən Xaşxaş 2015 şərti adı altında keçirilib. Məqsəd rayon ərazisində narkotik tərkibli bitkilərin olduğu əraziləri aşkarlamaq və belə bitkiləri məhv etmək olub. Əməliyyat tədbiri çərçivəsində rayonun Fıstıqlı kəndi yaxınlığında meşə zolağının istifadə olunmayan 3,5 hektar ərazisində yabanı halda bitmiş çətənək yolları aşkar edilib. Ümumi çəkisi 3 ton 250 kilogram olan 7244 ədəd çətənək yolu yığılaraq yandırma üsulu ilə məhv olunub. Qax rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirlərinin nəticəsində rayonun Sıxlı kənd ərazisində boş istifadəsiz ərazisi 3 hektar yarım olan ərazidə cəmi çəkisi 3 ton 250 kiloqram olan 7244 ədəd yabanı halda bitmiş çətinə bitki kolları yığılaraq məhv edilmişdir. Tərəfimizdən əməliyyat axtarış tədbirləri davam etdirilir. Qax rayon polis şöbəsindən qeyd olunub ki, narkotik tərkibli bitkilərin yerinin müəyyən edilərək dövriyyədən çıxarılması istiqamətində tədbirlər davam etdiriləcək.